Hamıya salamlar dostlar, necəsiniz, var nə yox. Bu gün sizə bir açıqlama, açıqlama söz demək istəyirəm, yəni açıqlama bildirmək istəyirəm. Onu bildirmək istəyirəm ki, bu gün yeni bir TikTok kanalı açdım. Adını da bu aşağıda bir yerlərdə ya burada falan yazacağam, qoyacağam ekranda, görərsiniz. TikTok olanlar keçsin, xahiş edirəm o kanalıma dəstək olsun. Yəni bu gün açılıb. Nə bilim, edit falan, futbol editləri, futbol videoları, yəni atıram o kanalıma, yəni özümlə bağlı hər şey, hekayə falan, hər şey, hər bir şey paylaşıram, yəni. O kanalım, TikTok kanalımda da dəstək ola bilərsiniz ki, qalxsın TikTok kanalımız, yəni bu gün açdım. Və TikTok olmayanlar da, yəni YouTube'dan, TikTok olmayanlar da YouTube'dan dəstək olsunlar. Yəqin ki 90 Azərbaycan 90%-in insanın 90% insanın TikToku var. Yəni TikTok kanalıma dəstək olun. Yəni mən kanalımız hər iki, həm YouTube'da böyüsün kanalımız, həm də TikTok platformasında. Yəni yeni səhifəmə takip atın, onu demək istəyirəm. Yəni hər iki platformada böyüsün, böyüyə, yəni kanalımız daha çox inkişaf eləsin. Dostlar, yəni hər iki kanal, hər iki kanalıma da, TikTok kanalıma da, vlog kanalıma da video atmaqda olacağam, yəni atmağa davam eləyəcəm. Sizə dəstəklərinizi unutmayın, mən də həvəsdən düşməyim, yəni istər video, daha maraqlı videolar çıxarmağa çalışıram mən də. Ona görə bir like atın, takip atın, abunə olun və dəstəklərinizi əsirgəməyin bir sözlə. Yəni məndən bu qədər. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın. Görüşək, Allah'a emanet.